Bugün Azərbaycanda və Şərqdə ilk televiziyanın yaranmasından 67 il ötür. 1956-cı ilin 14 fevralında SSR-də Bakı televiziya studiyasının ilk verilişi göstərir Bakı kəlməsi ilə başlayıb. Əvvəllər yayım yalnız Bakı və Sumqayıtda əhatə etsə də, bir il sonra 1957-ci ildə televiziyanın əhatə dairəsi genişlənərək Azərbaycanın digər rayon və şəhərlərində də yayımlanıb. 1962-ci ildən Azərbaycan televiziyası gündəlik yayıma başlayıb. İldən ilə təkmilləşən Milli Televiziyamız 2005-ci ilin yanvarından 24 saatlıq fasiləsiz yayıma keçib. 1970-ci ildə televiziya Dövlət Televiziya və Radio Verilişləri Komitəsi statusu alıb. 2005-ci ildən isə Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinə çevrilib. Azərbaycan televiziyası ölkə telemekanının formalaşmasında böyük rol oynayıb. Biz də ATV Xəbər kollektivi olaraq başda dövlət televiziyamızın əməkdaşları olmaqla ölkə telemekanındakı bütün həmkarlarımızı təbrik edir və onlara uğurlar arzulayırıq.